Ermənistanda hərbi hazırlıqlar gücləndirilir. Ermənistan tərəfi ehtiyatda olan 2000-dən artıq hərbi qulluqçunu orduya çağırmağı planlayır. Bura həm sıravi, həm yüksək rütbəli zabitlər, raket, artilleriya, havadan müdafiə sistemi və digər sahələr üzrə mütəxəssislər daxildir. Xəbər zamanı xəbər verir ki, hərbi təhlilçi David Arutyunov bu barədə Azadlıq Radiosunun erməni xidmətinə bildirib. Ekspert deyib ki, bu hazırlıqlar o demək deyil ki, iri miqyaslı müharibə gözlənilir. Amma sərhəddəki gərginliyin artması onu göstərir ki, qarşı durma qaçılmazdır. Onun sözlərinə görə, 44 günlük müharibədən sonra Azərbaycan Zəngəzur dəhlizi sərhədlərin delimitasiyası və demarkasiyası barədə iddialar səsləndirir. Ehtiyatda olan hərbi qulluqçuların döyüş vəziyyətinə gətirilməsinə Azərbaycanın addımlarına cavab kimi baxmaq olar.